Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər, xoş gördük hər birinizi. Xırdalan şəhərində icra hakimiyyətinin düz yanında, mərkəzi hissəsində sürət qatarına yaxın 3 otaqlı gözəl bir mənzilimiz çıxıb satışa. Sənəd Qupsada, dəyərli izləyicilər, mənzilin giriş hissəsidir. Mənzildən çıxacaq, dəyərli izləyicilər, elektron avadanlıqları, xaladenik, dəyərli izləyicilər, kondisioner, bir televizor. Qalan nə var? Hamısı çəkilişdə burada, dəyərli izləyicilər, qalacaq. Bir yataq mebeli çıxacaq. 3 otaqlıdır, dəyərli izləyicilər. Hər bir otağın müstəqil pəncərəsi var, qanuni. Burada da yerləşir üçüncü otağımız, yataq otağımız. Qazı, suyu, işığı, interneti var. Məktəbə, bağçaya yaxın. Xırdalan şəhərində icra hakimiyyətinin düz yanında yerləşir, dəyərli izləyicilər. 75 kvadrat, qiymət 122 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub, dəyərli izləyicilər. Elanda olan nömrə ilə əlaqə saxlayın. Mənzilə sahib olun. 5 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Bir daha deyirəm, kimə ipoteka ayrılıbsa bu mənzili əldə edə bilər. Çox gözəl qiymətdir. Xırdalan şəhərində Qarasvağın qiyməti 1400 manatdır. Açar bizdədir. Mənzildə hal-hazırda yaşayış var. Elanda olan nömrə ilə əlaqə saxlayın. Mənzilə sahib olun. TikTok, YouTube, Instagram, Facebook səhifəmizə abunə olun. Əmlak evim like edin, bəyənin. Yeni mənzillər, həyət evləri təqdim edəcəm. Çox sağ olun, təşəkkür. Bu günlük bu qədər. Minnətdarıq, sağ olun. Dəyərli izləyicilər, təşəkkür.